Ağlama Celi. Koyma diye. Celi gel diye bir bakak gör ne var ne yok. Hürmetli dostlar, Erburus müəllim evinə gedir. Allah ki xəbər yoxdur, gizindən çəkirəm bu çəkilişi. Mən həsrətə dözmək istəmirəm, hər şeyə döndüm. O mənim üçün maraqlıdır, Erburus müəllim nə tər gəlir, nə tər evinə gedir. Mənim xəbər yoxdur, mən gizindən bunu çəkirəm. Allah ki bir puturka su əlimdə hər dəqiqə müəllimin həyəcanının özümü ötürmək üçün su içirəm ki. Rus müəllim, mənə çox maraqlı idi ki, ən yaşlı kişilər gələndə nə hisslər keçirəcək, böyünlər. Getdim Kəlbəcərdən bələdçilik elədim Rus müəllimə. Gəldi indi, Allah rəhmət eləsin ağa müəllimin qapısından. Düşdük.